Zülmə əyilməyən başı nizədə gəzdirər fələk, əyalını əsir edib, ətavra düzdürər fələk. Muhsinin nədir ihsan eləyən, yaxşılıq eləyən, gözəl işlər görən? Nə görə Muhsin? Muhsin Həsənədəndir, Həsənə ehsandandır. Biz həmişə bunu danışmışıq, yenə də deyirəm. Həsənə ehsan eləmək ədalətin üstündədir, ədalətdən üstündür. Bunu yadınızda saxlayın. Bu, bugünkü cəmiyyətdə mühüm bir şeydir. Və ədalət nədir? Bir nəfər vurub, mən atamı öldürüb. Mən də vurub bunu öldürsəm, oldu ədalət. Bağışlasam, oldu nə? Ehsanat. Ehsanat həmişə ədalətdən üstündür. Allah Teala ona görə deyir ki, mənim rəhmət sifətim ədalət sifətimdən öncə gəlir. Allah mühsindir. Namaz qılanda nə deyirsən? Ya mühsin, ehsan eləyən. Ədaləti ilə davransa, darmadağın eləyər bizi. Biz heç burada diyanmağa haqqımız yoxdur. Ədaləti ilə davransa. Allah mühsindir, həsənə ilə davranır. Məsələn, bu bir mal var, bu mal tutalım 10 manatadır. Mən əlim yandı da bunu satıram 2 manata. 10 manatlıq malı 2 manatı satıram əlim yandı da. Sən çardıb 2 manat versən ədalətdir. Amma desən ki, bu bədbaxla əlim yandı, çardıb 5 manat versən, 6 manat versən. Bu, ehsanat da artıq. Ehsanat həmişə ədalətdən nədir? Üçsün. Ona görə mühsinin deyəndə o adamlar nəzərdə tutulur ki, onlar həmişə nəinki ədalətdən də artıqını eləyirlər, yaxşılığını eləyirlər. Amma bizim cəmiyyətdə bu necədir? Niyə görə etdim bizim cəmiyyətdə bu aktual bir mövzudur? Ona görə belədir ki, bizim cəmiyyətdə, diqqət edin, biz özümüz ədalətlə hərəkət eləyirik həmişə. Eləyən dedim, düz elədim də, o eləmişdi, mən də elədim. Eləyən də, özümüz eləyən də ədalətlə. Amma tələb eləyən də mühsinin tələb eləyirik. Özümüzə qarşı ehsan tələb eləyirik. Özümüz eləyən də ədalət eləyirik ancaq. Amma məsələ budur. Və o qədər iddialıyıq ki, filan kəs niyə mənə bunu eləmədi? Bunu eləməli idi bəyən. Ədalətlə eləməməli. Niyə tələb eləyirsən? Amma özün eləyən də niyə bəs o ehsan eləmirsən? Özün üçün tələb elədir, başqası üçün də elədir. Özün ədalətlə davranırsa, o da həgər davransa ona, o da çətin şeydə ədalətlə davranmaq. O da yaxşı adamsansa, davransın, özün ədalətlə davranırsan. Amma özün üçün tələb eləyəndə həsənə istəyirsən.